Azərbaycanın Talış dağlıq zonasında Lənkəran rayonu ərazisində zəlzələ qeydə alınıb. Bu barədə zəlzələlərin tədqiqatı bürosu məlumat yayıb. Bildirilib ki, ilkin məlumata görə zəlzələ 5,2 magnitudalı olub. Yerli vaxtla 17:23-də baş verən yeraltı təkan 18 kilometr dərinlikdə qeydə alınıb. Zəlzələ episentrə 6 bala yaxın, ətraf rayonlarda isə 5-3 bala qədər hiss olunub.